Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah ve ehtehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Amma ba'd. Növbəti sualda şeyhə sual verilir ki, bu cemaatlarla oturulub durulur mu və yoxsa onlar tərk mi edilir? Mühüm suallardan biridir. Şeyh deyir ki, onlarla oturub durmaq, əgər onları dəvət etmək məqsədi ilədirsə, hansı ki o şəxs ki, onda elm və bəsirat var. Yəni oturub duran elm və bəsirat sahibidir, elm əhlidir. Və onlarla oturub durmağından məqsədi onları dəvət etməkdir. Nəyə? Sünnədən yapışmağa və üzərlərində olduğu xatanı tərk etməyə. Əgər belədirsə, bu yaxşı şeydir. Və bu, Allaha dəvətdən sayılır. Yox, əgər onlarla səmimi bir şəkildə oturub durursa və onlarla yoldaşlıq edirsə, onlara dəvət etmədən, onların üzərində olduğu batili xatanı bəyan etmədən, o zaman onlara qarışmaq caiz deyil. Onlarla oturub durmaq caiz deyil. İnsana, müxaliflərə qarışmaq yalnız nə vaxt caiz olur, şeyh deyir? O vaxt ki, orada şərii bir fayda var. Şəri fayda olanda müxaliflərlə oturub durub onlara qarışa bilərsən. Bu fayda ya onların doğru düzgün İslam'a dəvətidir və yaxud onlara haqqı bəyan etməkdir ki, ola bilsin ki, onlar tövbə edib qayıtsınlar. Yəni, bu məsələdə, hansı ki, yəni, cəmaatlarla oturub durmaq onların dəvətindən ötürü, onların fərdlərinə gəldikdə bu doğrudur. Yəni, fərdləri ilə oturub durursan, yəni, cəmaatın fərdləri, məsələn, görürsən ki, filan kəs tanıdığın bir insandır, bir fərddir, cəmaatdan bir fərddir, elm və bəsirət əhli onu dəvət etməkdən ötürü onunla oturub durur, ona qarışır, hansı ki onun dəvət eləməyi və ona təsir eləməyi mümkündür. Tək fərdlərin, cəmaatın fərdlərin, əgər ona təsir etmək, ona dəvət eləmək mümkündürsə, amma o ki qaldı, onların üzərində olduğu mənhəci dəyişməyə və yaxud onların o rəmzlərinə, o liderlərinə, başçılarına təsir etməyə ümumilikdə, ümumən bu mümkün deyil. Əksinə, onlar özləri kim ki onlarla oturub durur, onlar özləri ona təsir eləyirlər. Bu mütləqdir. Onun özünü dəvət edirlər. Ümumiyyətlə bu firqələr və bu cəmaatlar, bu firqələrdir, əsl adları nədir? Firqələrdir. Ümumilikdə öz dəvətlərində öz liderlərinin təlimatlarından kənara çıxmırlar. Məsələn, İxvan Müslimin firqəsi kimi, təbliğ firqəsi kimi. Neçə-neçə ixlaslı insanlar onlara nəsiyyət edib, onlar barəsində neçə-neçə kitablar yazılıb. İndiyə qədər onları dəvət eləyənlər yerində addımlayır. Heç bir təsir eləməyib. Həmin o cəmaatların dəyişməsinə, rəmzlərin tövbə eləyib qayıtmasına, mənhəclərini dəyişməyinə. Əslində, buna dəlillər çoxdur. Baxın, məsələn, İxvanul Müslimin, müsəlman qardaşlar firqəsinin başçılarından olan Həsən el-Bənnə nə deyir görün? İxvanul Müslimin kimdir? Yəni, müsəlman qardaşlar, belə deyək, özlərini İxvanul Müslimin adlandırırlar, müsəlman qardaşları adlandırırlar, müsəlman qardaşlar təşkilatı. İslamda siyasi, təkfiri, cihadi bir hərəkatdır İslamda. Həsən el-Bənnə inşa eləyib, təməlin qoyub, onun müəssisidir, yəni yaradıcısıdır həmin cəmaatın. O da 1300 hicrətin 1324-dən 1368-ci ilinə qədər
yaşayıb, əsas hədəfləri özlərinin zənn etdiyinə görə, bu İxvanul Müslimin çox eşidirik də, İxvanul Müslüman qardaşlar, Müslüman qardaşlar, Müslüman qardaşlar. Yəni, qısa da olsa, bunların barəsində bilək ki, Müslüman qardaşlar kimdir? Yəni, Müslüman qardaşlar siyasi, təkfiri, cihadi bir hərəkatdır. Yaradıcıları Həsən el-Bənnədir. Əsas məqsədləri, necə ki, özləri zənn edirlər, deyirlər ki, İslam dövlətini qurmaqdır və siyasət yolu ilə hökmə çatmaqdır. Hökmə ələ keçirməkdir. Hansı yolla? Siyasi yolla. Və eləcə də bütün o hökmə aparan vəsilələrdən istifadə etməklə əsas məqsədləri İslam dövlətini öz zənnlərinə görə və hökm hakimiyyəti ələ keçirtməkdir. Baxmayaraq ki, həmin o vəsilələr o hakimiyyətə və yaxud o dövlətdə aparan vəsilələr halaldırmı, yoxsa haramdırmı? Buna fikir vermirlər. Əsas onlarda nədir? Qayə. Bunlara görə qayə vəsilələri halallaşdırır. Amma İslamda yəni vəsilə, halal vəsilə olmalıdır. Və onların özünə məxsus etiqadları və özünə məxsus fikirləri var, hansı ki, əhl-i sünnə və cəmaata müxalif olublar, zəlalət firqələrindəndir. Yəni, ən başlıca hədəfləri, necə ki, özləri deyir, özləri deyirlər, siyasətdir və hökmə hökmdür. Siyasət və hakimiyyət. Ən başlıca şeyi, hədəfləri budur. Siyasət və hakimiyyət. Etiqadlarından biri odur ki, hakimiyyət tohidini tohidin ən xüsusi növlərindən ediblər. Tohidi 4 qismə bölüblər. Deyirlər ki, hakimiyyət tohidi və uluhiyyət tohidi, rububiyyət tohidini də hakimiyyət tohidi kimi təfsir ediblər. Ona görə də lə iləhə illallah, hətta minarələrdə lə iləhə illallah deyən müəzzinləri belə təkfir ediblər və bütün İslam cəmiyyətlərin və İslam dövlətlərin təkfir ediblər. Seyyid Qutub Zilalil-Quran fi Zilalil-Quran kitabında deyir ki, nə olsun ki, lə iləhə illallah deyir, amma lə iləhə illallahın mənasını bilmir. Yaxşı, ay Seyyid Qutub, lə iləhə illallahın mənası nədir? Lə iləhə illallahın mənası odur ki, lə hakimiyyətə illə lillah. Allahdan başqa hakimiyyət yoxdur. Hakimiyyəti olan yoxdur. O etiqadlarından da biri bütün müsəlman dövlətlərin, hakimiyyətlərin və cəmiyyətlərini təkfir edirlər və onları cahiliyyə cəmiyyəti kimi sayırlar. Necə ki, Seyyid Qutub bunu Fizilə-l-Quran kitabının 2-ci cildinin 1057-ci səhifəsində deyir. Ki, açıq aydın deyir ki, yəni ki, hazırki vəziyyət deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərildiyi cahiliyyə dövrü kimidir. Onlardan da biri, batil fikirlərindən də biri odur ki, hal-hazırda müsəlman bir sultanın, əmir sahibinin varlığını inkar edirlər və ona eşidib itaət eləməyi də inkar edirlər. Etiqadlarından biri odur ki, hakimə qarşı çıxmağı, onlara tənə etməyi, mitinglər keçirtməyi, inqilablar etməyi və xəyanət etməyi caiz görürlər. Və batil əqidələrindən də biri odur ki, Osman radiyallahu Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrinə tənə edirlər. Onlardan biri Osman radiyallahu anhıdır, Muaviyyə radiyallahu anhıdır, Amr bin As və Əbu Sufyan radiyallahu anhıdır. Və batil mənhəclərindən də biri odur ki, əhl-i sünnə və cəmaata müxalif olan bütün firqələrlə birləşməyi caiz görürlər. Onlarla yardımlaşmağı caiz görürlər. Ona görə fikir verin şiələrlə, rafizlərlə. Xomeyniyə şəhid deyirlər. Ayətullahlara alimlər deyirlər.
Bəli, yəni cemaat müsəlman qardaşları firqəsinin hamısı yox, əsas və bir neçə etiqadları və mənhecləri bundan ibarətdir. Ona görə də azmış firqədir Əhl-i Sünnə və cemaatın usullarına, Əhl-i Sünnə və cemaatın mənhecinə müxalifdir. Və eləcə də müəssisi, yəni yaradıcısı Həsən el-Bənnə görün nə deyir? Məcmur əsər kitabının 24-cü səhifəsində Movqifuna minəd-dəavət Başqa dəvətlərdən bizim mövqeyimiz Bu ünvan altında Başqa dəvətlərə olan mövqeyimiz Görün, yəni ki, bidət əhli ola-ola Bidət əhli ola-ola Azmış firqə ola-ola Mövqey bildirir Sən əhli sünnə və cəmaatsan Haqq əhlisən Sahabələrin yolun gedirsən Tabinlərin yolun gedirsən Sənin mövqeyin haradadır o bidət əhlinə qarşı Deyir ki, başqa dəvətlərə olan mövqeyimiz deyir ki, mövqifuna minəd-dəavətil müxtəlifə, müxtəlif dəvətlərdə olan mövqeyimiz odur ki, ən nəzinəhə bimizəni dəavətinə. Biz başqa dəvətləri öz dəvətimizin, öz mənhəcimizin mizanında çəkirik. Öz etiqadlarında, öz o hansı ki o onların o firqələri var, onların o hizbləri var, onların düsturları var, qoyublar, mənhəcləri var, qoyublar. Başqa bütün dəvətləri deyir, bu qoyduğumuz, yəni özlərin qoyduqları tağut minhəclərində, tağut dəvətlərində, o bidət dəvətlərində, hansı ki Allahın kitabına və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətinə müxalifdir, Deyir ki, bununla ölçürük başqa dəvətləri. Hansı bizim dəvətə müvafiqdirsə, fə mərhəbən. Xoş gördük o, qəbul edirik. Və mə xaləfəhə fə nəhnu bəraun minhu. Hansı bizim dəvətə müxalifdirsə, biz ondan uzaq. Mövqeyinə baxın, bir də təhnin mövqeyinə baxın. Amma əhl-i sünnə və cəmaatın etiqadındandır ki, əhl-i sünnə və cəmaatın minhəcindəndir ki, yolundandır ki, bütün etiqadlar və bütün ibadətlər, bütün əməllər, bütün rəylər, bütün sözlər, bütün dəvətlər hamısı Qur'an və sünnə tərəzisində çəkilir. Qur'an və sünnədir tərəzi əhl-i sünnə və cəmaatda. Hansı Quran və sünnəyə müvafiqdirsə, qəbul olunur. Hansı Quran və sünnəyə müxalifdirsə nədir? Rədd olunur. Bu da onların halı odur ki, yəni ki, çox azı olar ki, onların başçılarından qəbul eləsinlər. Kimsə deyir ki, mən onlarla oturub duram ki, mən onlara təsir eləyim. Yox, sən onları təsir eləmirsən, onların başçılarına təsir elə bilməzsən. Sən onların mənhəcinə Təsir eləyə bilir. Onlar səhə təsir eləyir. Onların məqsədi olur ki, onlar səhə dəvət eləsinlər, alladırlar. Bəziləri həqiqətən allanır, qoşunur, sadiqdir, niyyəti düzdür, amma gedir, axırda nə olur? Axırda gedir, bir də görsən ki, onlarla bir yerdədir, onların cəmatındadır, onların sırasındadır, onların səfindədir. Biz də şahidlik edirik ki, biz də bu İxvan-ı Müsliminlər, müsəlman qardaşlarından uzağıq, yalnız kitab və sünnəyə və sələfi salihin yoluna tabi oluruq. Yəni, bu vaxta qədər görünməyib ki, çox vaxtı yəni, bidət başçıları dəvəti qəbul eləsin. Çünki onlar özləri başqalarını dəvət eləmək istəyirlər. Yəni, burada şeyx deməsi ki, yəni onlarla əgər onları dəvət etməkdə onların məqsəd, yəni onlarla oturub durmaqda məqsəd onları dəvət etməkdirsə, məqsəd onları dəvət etməkdirsə, burada inşallah ki, problem yoxdur və dedi ki, bu kimə aiddir? Şeyx dedi ki, bəsirət üzərində olmalıdır, elm üzərində olmalıdır və bir də ki, kimlərin onların fərdlərini dəvət etmək, sünniyə dəvət edirsən, çünki sən ümumiyyətlə onları tərk eləsən, kim onları dəvət eləyəcək? Heç kim. Və sonra da qardaşlar, əgər mütləq
onlarla kimsə oturub və onları sələfi dəvətinə, sələfin səhi mənhəzinə dəvət eləyəcəksə, bu da yalnız kimlərə aiddir? Alimlərə aiddir. Alimlərə və yaxud elm tələbələrinə, hansı ki onlar səhi əqidədə mütəməkkindirlər. Səhi əqidəni bilirlər. Alimlər və bir də əqidədə mütəməkkin olan elm tələbələri. Həm sünnəni bilirlər, həm səhi əqidəni bilirlər, həm sünnəni bilirlər, həm də sələfin mənhəzini bilirlər. Amma sıravi adamlar neyinir? Sıravi adamlar onları dəvət məqsədi ilə oturub dura bilməz. Çünki şeyx burada nə zikr edir, nə deyir? Deyir ki, kim ki bəsirət üzərindədir. Kimdə ki elm var və bəsirət var. Necə ki, şeyx sonra deyir ki, necə ki, İbn Məsud radiyallahu anhu mesciddə olan bidətçilərin yanına getdi və onların üzərində dayandı və onlara bidətini inkar etdi. İbn Məsud kimdir? Peyğəmbər sallallahu aleyhi ve sellemin elmli sahabələrindəndir. Və eləcə də İbn Abbas radiyallahu anhuma, hansı ki Peyğəmbər Turcümənül-Quran adlanır və Peyğəmbər sallallahu aleyhi ve sellem onun üçün dua edib, ümmətin alimidir. İbn Abbas radiyallahu anhu getdi xavaricilərin yanına və onlarla münaqişə elədi, münazara elədi, onlarla debat elədi. Onların şübhələrini çürütdü İbn Abbas radiyallahu anhu və onlardan əksəriyyəti qayıtdı. Kimlə yaxın tövbə elədi adam? Kim idi? Gedənlər kim idi? Sıravi insanlar idi, yoxsa alimlər idi? Əlbəttə ki, alimlər. Baxın, İbn Məsud kimi, İbn Abbas kimi radiyallahu anhu. Əgər onlarla onlara qoşulmaq bu vəcdəndirsə, Şeyx buyurur ki, onları dəvət eləməyə başlasan, bu bizdən tələb olunub. Yox, əgər onları dəvət etdiyin halda belə öz batillərinə yenə də israr eləyərlərsə, o zaman onları tərk etmək, onlardan aralanmaq və onlarla Allah yolunda cihad eləmək vacib olur. Gedirsən, dəvət edirsən, bir dəfə, iki dəfə, üç dəfə görsən ki, qəbul edəmir, israr edir, artıq nə edirsən, tərk edirsən, onlardan uzaqlaşırsan və Allah yolunda onlarla mücadilə aparırsan. Şübhələrini rədd eləməklə, batillərini çürütməklə. Aydın oldu, qardaşlar, bu məsələ. Ki, bu cəmaatda qoşulmaq olar, bu cəmaatlara. Qoşulmaq olarmı, onlarla oturub durmaq olarmı, yoxsa onlar tərk olunmalıdır? Nə başa düşdünüz? Bizə burada aid olan nədir? Bizə, ümumən. Biz onları tərk eləməliyik. Tərk eləməliyik, qoşulmalı deyilik. Əhsən, Allah sizə bərəkət versin.